Bu dərsimizdə sizinlə qaydalar və bildirişlər haqqında danışacağıq. Microsoft Outlook 2010 proqramının məktublar ilə işlədikdə bir çox əməliyyatların avtomatlaşdırılması və ya hər hansı bir yenilik olduqda istifadəçini xəbərdar etməsi üçün çox mükəmməl bir sistemi vardır. Bu sistemdən istifadə etməklə inbox qoluğuna daxil olan məktubların emalı, düzülüşü və həmin məktublar üzərində yerinə yetiriləcək digər əməliyyatları avtomatlaşdırmaq olar. Məsələn Redmiçikimi inbox qoluna daxil olan müəyyən kriteriyaya uyğun məktubların alt qovluqlarda yerləşdirilməsi, onların vaxtında vaxtında arxivləşdirilməsi, digər əməliyyatlara yönləndirilməsi, hər hansı bir kriteriyaya uyğun məktublar daxil olduqda istifadəçini xəbərdar etməsi və s. ayranı misal çəkmək olar. Gəlin baxaq. Bütün bu sazlama əməliyyatlarını həyata keçirmək üçün fayl bölməsinə daxil olun. Buradan isə info seçimin edərək Manage Rules and Alerts düyməsinə basın. Qarşınızda qaydalar və bildirişləri sazlamaq üçün xüsusi bir pəncərə açılacaqdır. Gəlin baxaq. Yeni qayda yaratmaq istəsəniz, New Rule düyməsinə basın. Qarşınızda növbəti pəncərə açılacaqdır. Stay Organized qrupundan məktublar üzərində aparılacaq şablon əməliyyatları seçirsiniz. Məsələn, Move message from someone to folder Yəni konkret bir elektron poçt ünvanından daxil olan məktubun müəyyən edəcəyiniz bir qoluğa köçürülməsi əməliyyatını planlaşdırmaq olar. Buradan bu seçimi edərək Step 2 qrupundan People or Public Group istinadının üzərində bir dəfə basaraq açılmış pəncərədən kontaktlar içərindən məhz hansı ünvanı nəzərdə tutursunuzsa həmin ünvanı seçirsiniz. Və ya bu sətirdə istədiyiniz bir ünvanı da daxil edə bilərsiniz. Biz kontaktlar siyahısından hər hansı bir kontaktı seçib, from düyməsinə basaraq, OK düyməsini basıb, həmin elektron poçt ünvanını müəyyən edirik. Məs bu elektron poçt ünvanından daxil olan məktubların hansı qoluğa köçürülməsini isə Move it to the specified folder istinadına basaraq, açılmış pəncərədən həmin qoluğu müəyyən edirsiniz. Məsələn, deyək, həmin elektron poçt ünvanından daxil olan məktublar Dərhal dostlarım adında olan qoluğa köçürəlsin. Bu qoluğu seçib OK düyməsinə basaraq. Bütün parametrləri müəyyən etdikdən sonra isə Next düyməsinə basaraq qaydanı yarada bilərsiniz. Eləcə də digər şablonlara da baxaq. Və ya deyək, mövzusunda rast gəlinən xüsusi bir sözlərin olduqları məktubların öncədən müəyyən edəcəyimiz bir qoluğa köçürülməsini istəyirsinizsə Move message with specific words in the subject to a folder seçimi nedirsiniz? Bu seçimi etdikdən sonra specific words istinadına bir dəfə basırsınız. Basılmış pəncərədə həmin sözləri bura daxil edirsiniz. Sözləri daxil etdikdən sonra OK düyməsinə basa bilərsiniz. Gəlin baxaq. Lazım olan sözləri daxil etdikdən sonra OK düyməsinə basın. Və əgər bura daxil etdiyimiz sözlər inbox qoluna daxil olan məktubların mövzusunda rast gəlinərsə, həmin məktubların Move to the specified folder istinadına basaraq açılmış pəncərədən müəyyən edəcəyimiz qoluğa köçürülməsini təmin etmək olar. Məsələn deyək, buradan hər hansı bir qoluğu seçirik və yaxud da burdakı qovluqlardan biri deyil New düyməsinə basaraq yeni qoluq da yaradıb, məhz həmin qoluğa köçürülməsini təmin etmək olar. Məsələn deyək, əsaslar adında bir qoluq yaradaq. OK düyməsinə basaq. Bir də siyahıdan həmin yaratdığımız qoluğu seçib, OK düyməsinə basa bilərik. Və nəticədə bura da müəyyən etdiyimiz sözlər imbos qoluğuna daxil olan məktubların mövzusunda rast gəlinərsə, həmin məktubları əsaslar adında qovluğa köçürülməsini təmin edəcəyik. Next düyməsinə basıb qaydanın yaradılmasını bitirə bilərsiniz. Və ya hətta inbox qovluğunu konkret bir elektron poçt ünvanında məktub daxil olduqda proqramın sizi xəbərdar etməsini istəyirsinizsə, onda Stay up to date qrupunda olan Play a sound when I get message from someone seçməni edib Step 2 qrupunda olan people or public group istinadına bir dəfə siçan sol düyməsi ilə basırsınız. Və açılmış pəncərədən isə mövcud kontaktlar siyahısından istədiyiniz ünvanı seçib OK düyməsinə basırsınız. Məktub daxil olduqda xəbərdarlığın hansı səslə müşayiət olunmasını istəyirsinizsə Play a sound İstinadına bir dəfə basın. Va açılmış pəncərədən sizə lazım olan səs faylını seçib Open düyməsinə basaraq xəbərdarlığın məhz həmin səslə müşahidə olunmasını təmin edə bilərsiniz. Bütün lazım olan parametrləri verdikdən sonra Next düyməsinə basaraq qaydanın yaradılmasını sona çatdırmaq olar. Eləcə də burada gördüyünüz qaydalar şablonlarından biri deyil daxil olan və ya göndərilən məktublar üzərində yerinə yetiriləcək hər hansı bir əməliyyatın avtomatlaşdırılması üçün yeni qayda da yarada bilərsiniz. Yeni qayda yaratdıqda isə şablonda olduğu kimi deyil, şərtləri də özünüz müəyyən edirsiniz. Gəlin baxaq. Deyək, konkret bir elektron poçt ünvanından daxil olan məktubların mövzusunda müəyyən edəceğiniz sözlərə rast gəlinərsə, onların müəyyən edəceğimiz bir qovluğa köçürülməsini Və bizi hər hansısa bir səslə xəbərdar etməsini istəyiriksə, onda Apply rule on message I receive seçimini edib Next düyməsinə basarık. Növbəti pəncərədə isə qaydanın şərtlərini müəyyən edirik. Birinci qaydamız From people or public group şərtidir. Seçib İstinada basarıksa, açılmış pəncərədə nəzərdə tutumuz elektron poçt ünvanını daxil edirik. Onu ya Və gördüyünüz bu kontaktlar siyahısından seçib və yaxud da burada yoxdursa, adi qaydada bu sətirə daxil edirik. Biz sadəcə olsun kontaktlar siyahısından seçib OK düyməsinə basaraq əlavə edirik. Nəzərinizə çatdırım ki, bir ünvan deyil, bir neçə ünvanı da əlavə edə bilərsiniz. Biz sadəcə olsun gördüyünüz bu ünvanı daxil edib OK düyməsinə basarık. Bu birinci şərtimiz. Bu qayda ilə ikinci və üçüncü şərtləri də daxil edə bilərsiniz. İkinci şərtimiz "Which specific word in the subject?" şərti olsun. Bu şərti də seçib istinada basarıqsa açılmış pəncərədə müəyyən etdiyimiz elektron poçt ünvanından gələn məktubların mövzusunda rast gəlinə biləcək sözləri daxil edirik. Məsələn, "hesabat" sözü Və proyekt sözü. Sözləri də daxil etdikdən sonra OK düyməsinə basın. Nəzərdə tutduğumuz şərtləri müəyyən etdikdən sonra Next düyməsinə basırıq. Şərtləri də müəyyən etdikdən sonra bu şərtlərə cavab verən hər hansı bir daxil olan məktuba rast gəlinərsə, onun üzərində həyata keçiriləcək əməliyyatları da buradan seçirik. Məsələn deyək, həmin şərtlərə uyğun Məktubların hər hansısa bir qovluğa köçürülməsi üçün Move it to a specified folder seçimin edib specified istinadına basaraq açılmış pəncərədən lazım olan qovluğu seçirik. Məsələn, deyək, həmin şərtlərə uyğun gələn məktubların Dostlarım adında qovluğa köçürülməsini seçirik. Seçib OK düyməsinə basırıq. Eləcə də bu şərtlərə cavab verən məktublar daxil olduqda proqram tərəfindən xəbərdarlıq almaq istəyirsinizsə Play a sound seçimin edib Play a sound istinadına basaraq açılmış pəncərədə xəbərdarlığın hansı səslə müşahidə olunmasını istəyirsinizsə, həmin səs faylını bu pəncərədən seçirsiniz. Məsələn, deyək bu səslə xəbərdarlıq müşahidə olunsun. Müəyyən etdiyiniz şərtlər üzərində yerinə yetiriləcək əməliyyatları da bu qayda ilə seçdikdən sonra Next düyməsinə basaraq növbəti pəncərəyə keçirsiniz. Bu pəncərədə isə istisnaları müəyyən edirsiniz. Məsələn deyək, except if the subject contains specific words. Yəni, əgər daxil olan məktubların mövzusunda burada müəyyən edəcəyimiz söz rəs gəlinərsə, onda istisna edilsin nəzərdə tutulur. Bu seçimi edib specific words istinadına basaraq həmin sözü də daxil edirsiniz. Məsələn, köhnə sözü rast gəlinərsə istisna edilsin. A2 düyməsinə basıb əlavə etdikdən sonra OK düyməsinə basırıq. Bütün şərtləri və həmin şərtlərə cavab verən məktublar üzərində aparılan əməliyyatları seçdikdən sonra Next düyməsinə basıb növbəti pencərəyə keçərik. Bu pəncərədə isə qaydaya ad veririk. Birinci adını verib finish düyməsinə basaraq qaydanı yardaşa verə bilərik. Amma gəlin digər parametrlərdən nəzər salaq. Run this rule now on message already in box. Bu seçimi edib finish düyməsinə basarıqsa, qayda yarandıqdan sonra dərhal işə düşərək inbox qovluğundakı məktublar üzərində əməliyyat aparacaqdır. Və əgər inbox qovluğunda olan məktublar çərçivəsində bu şərtlərə cavab verən bir məktub olarsa, əməliyyat dərhal həmin məktuba tətbiq ediləcəkdir. Create this rule on all accounts. Bu seçimi edəriksə, yaratdığımız qayda Outlook proqramında mövcud bütün elektron poçt hesablarında işləyə vəziyyətdə olacaqdır. Seçim edib Finish düyməsinə basırıq. Gördüyünüz kimi İndi isə gəlin Rules and Alerts pəncerasında olan digər parametr və əmrlərlə tanış olaq. Mövcud hər hansı bir qaydanı silmək istəsəniz, onu bu siyahıdan seçib Delete düyməsinə basaraq silmək olar. Run Rules nə düyməsinə basmaqla isə qarşısında işarə olan qaydaların yerinə yetirilməsi əmrini verə bilərsiniz. Mövcud qaydaların parametrlərində dəyişiklik etmək istəsəniz, onu seçib Change Rule düyməsinə basaraq açılmış pəncərədən Edit Rule Settings əmrini verə bilərsiniz. Vağzılmış pəncərədə isə həm şərtləri, həm də həmin şərtlərə cavab verən məktublar üzərində aparılacaq əməliyyatları dəyişə bilərsiniz. Copy düyməsinə basmaqla isə Outlook proqramında qeyd edilmiş bir elektron poçt hesabına aid olan qaydanı digərinə də köçürə bilərsiniz.